Bax, bura Ağdaş rayonu Yuxarı Qəsil kənd sovetliyidir. Yuxarı Qəsil kəndinin sovetliyidir, icra nümayəndəliyidir. Bax, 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 qardaş. Bir də mənə baxın. Bax, bu. Bax, bu icra nümayəndəliyin tualetidir. Bir dənə baxın, zəhmət olmasa. Bu, onun binasıdır, icra nümayəndəsi, Ağdaş rayonu, Qəsil kənd sovetliyi. Qardaş, bax, bu da bunun zibilliyidir. Zibillikdə də Azərbaycanımızın bayrağı. Mən bilmirəm ki, bu icra nümayəndəsi hara baxır. Yəqin ki, bir tədbir görürlər. Görsünüz, bu da bizim bayrağımız. Bu da bizim bayrağımız, qardaşlar.